O vaxtsız sevginin əcəli gəldi. Uydu qismətimiz. Ya tez, ya da gec. Hərə öz dərdini apardı, getdi. Bəs niyə dərdimiz azalmadı heç? Dünya dağılmadı, biz ayrılandı. Göylər biraz yağış kilədi ancaq. Mən səni xoşbəxtlik dilədim onda, sən mənə rahatlıq dilədin ancaq. Rahatlıq dilədin ev eşiyimə, körpəmin beşiyinə, nəvəsi dizinin üstünə çıxan atama, anama da, bir vaxt səndən qabaq rastıma çıxan, məni səndən alan qadınıma da. İstədim son dəfə basın bağırma. Dedin nəyə lazım? Yox, yaxşı deyil. Ağladın. Dedim ki, geri ağlama. Dedin ki, yağışdı. Göz yaşı deyil. Bu görüş sonuncu görüşdü daha. Bugün ayrılır deyib gəlmişdi. Bəs niyə mənimlə bu ayrılığa ən gözəl donunu giyib gəlmişdi? Bəs nədən o qədər gözəldin onda? İndi bunu necə yozum? Bilmirəm. Bəlkə də son dəfə mənim yadımda gözəl qalmaq idi arzum. Bilmirəm. Bir sevgi yarımçıq qırıldı o gün. Yağış da kəsildi, bulud da getdi. Bir qızla bir kişi ayrıldı o gün. Hərəsi bir yana üz tutdu getdi. O qızdan gözəl qız tapılmaz daha. Daha o kişidən yedi yoxdu. Amma bu dünyada xoşbəxt olmağa daha heç birinin ümidi yoxdur. Ramiz Rövşən, xalq şairi.